Akşamınız hayır olsun. Bu DG'den itibaren hamı kamertona köklenir. Çünkü kamertonun bugün her zaman olduğu kimi çok maraklı ve değerli verilişi olacak. Ben ise vakti itirmeden bugünkü mevzumuzu ve tamaşaçılarımı size açık ilan edirəm. Bugün biz Azerbaycan Respublikası'nın halk artisti görkemli Tarzan Behram Mansurova həsr edirik bugünkü verilişimizi. Ve büyük bir memnuniyetle studiyamızın qonaqlarını size təqdim etmek istəyirəm. Beləliklə, qonağımız sevilen bestekar Eldar Mansurovdur. Eldar mənim, akşamınız xeyir olsun. Ve həmçinin, yenə də qeyd edirəm, görkəmli tarzən Bəhram Mansurovun oğlu. Bəhram Mansurov adına üçlük burada əyləşib, akşamınız xeyir olsun, xoş gəlmişsiniz. Respublikanın əməkdar artisti Elxan Məlim Mansurov, həmçinin Bəhram Mansurovun oğlu, siz də xoş gəlmişsiniz. Elşən üzr istəyirəm Mansurov, xoş gəlmişsiniz və Elbrus, siz də xoş gəlmişsiniz. Hər birinizi salamlayıram. Ve yine de qeyd edirəm, bugün biz Bəhram müəllimin xatirəsini yad edəcəyik, onun haqqında danışacağıq, onun yaradıcılığı haqqında danışacağıq. Ve ilk sualım Bəhram müəllim, üzr istəyirəm, Eldar müəllim sizədir. Ümumiyyətlə neçə övladı olub? Bax, siz bir oğlun, Eldar müəllim, Elxan müəllim. Sən bayağı da fikir verirsen, kızım bir tane şey ki, hamızın adı Erkin'e başlayın. Elə ona göre çalışmışam, soyad eyni, ad eyni. Elxan, Elbrus, Eldar. İlkdan Mansurov. Elşen Mansurov, İlkdan Mansurov. Bəhramın üç oğlu olub. Üç oğlu. Biri mənə, biri Elxandır, bir tane de kardeşimiz Aydındır, o da musikicidir. Daha sonra sənətini değişib, olub indi operatör. Yani üç kardeş, üçü de musiqiçi olub. Bu da təsadüfən deyil. Yani, atanız tanınmış bir musiqiçi olub, tarzan olub. Bir üstə tərdi. O vaxtlar 60-cı illər, 50-ci, 60-cı illərdə dəbdə idi. Yani ki, hamı, mən musiqinin bir növbələ də, belə renesansı kimi bir devir idi. Hamı istəyirdi ki, öz evlatlarını musiqiyə qoysun. Düzdür, biz hamımız musiqiçi olduğumuza görə, yani bana bakanda Gazeta Pravda Padovna çıkmış. Yani ki musiqiçi evladı, yani ki gedirik biz. Ama bana da anamın daha çok isteği oldu ki biz musiqiçi olaq. Atam hiç istemezdi biz musiqiyle məşğul olaq. Mən də indi böyle baxıram, mən də uşaqlarımı koymuram musiqiye. Yani mən de gel ki düz deyirəm. Çünkü musiqiye münasibet o vaxt ki münasibet deyir. O vaxt da münasibet yaxşıydı. Başka cürü kıymet verilirdi yani. Eşidirəm sizi. Bəs Bəhram müəllim necə olub bu sənətə gəlib? Yani mən işitmişəm onun atasıdır deyəsən musiqiçi olub. Mansur Mansurov yanı olmaz. Yox, bir dəqiqə. İndi belə də bir balaca nesildən balaca verim bir informasiya. Aha, buyurun. Deməli bizim nesil köhnə Bakı bir növzadı gənləri, mülkədarların elə bir nesildir. Yani ki musiqi ilə bir növ o vaxtı musiqiyə maraq oyanmışdı. Mənim ulu babam da Meşedi Məlikdə, yəni mənim atamın babasında. Musiqiyə həvəsi olduğuna görə evində məclislər, zatlar keçirərdi bu adam. Evində məclislər keçirərdi. Bütün deməli, Bakının, deməli, Abşeronun çalıb oxuyanları, İrandan, İravandan, Tiflisdən, nə bilim sonra, Qarabağdan sonra, türbəc yerlərdən musiqiçilər gələrdilər, xanındılar. Yani ki, ister istemez bu Mansurovlar hamısı musiqiyle bağlı olur. Ve bir çox kitablarda da, tarix kitablarda yazılıb ki, Bakıda keçirilen muğam məclisləri hamısı əsasən Mansurovun evinde olub. Bəli, mən oxumuşam. Var elə şey. Yani ki, o vaxt Azərbaycanda tarix etibarı 3 məktəb olur. Şuşa məktəbi, Bakı məktəbi, bir də Şamaxı məktəbi. Şamaxı məktəbi bir növ olub Mahmud Ağa'nın məclisləri. Orada daha çox belə kef məclisləri kimi olub. Yəni ki, bu oturub xoşlayardı qulaq asmağa, ancaq da qulaq asmaq üçün, yəni konsert şəklində bu məclislər keçirilərdi. Şuşada daha çox musiqiçilər deməli professional şəkildə idilər. Yəni nə barədə? Yəni bunlar ifaçı idilər. Bunlar toy düyündə gəlib çalıb oxuyardılar. Bu belə ki iştirak edirdilər. Amma Bakı deməli bir növ mərkəz olduğuna görə yavaş-yavaş deməli hər yerdən gəlirdilər Bakıya musiqiçilər o vaxtı. Ve Bakıda deməli bunlar şey edirdilər, belə məclislərdə deməli iştirak edirdilər. Yani ki bu Bakıda bir növ bilsən o məclislər bir növ konkurs şeklinde, müsabiqə şeklinde keçirilirdi. Görürsən ki 8-10 oxuyan gəlirdi məsələn, bir gecədə ifa edirdilər. Məsələn şur dəstgahı elan olunurdu. O şur dəstgahını
Görürsen ki bir okuyan başlayırdı evvelini, obursu, sonra obur şöbeler. Bak böyle böyle hisse hisse okuyurdular. Yani ki bir növ bunların elmi mənası açılırdı bu muğamların burada. Yani otururdular, hem gazelhanlar otururdu, şairler otururdular orada. O şairler otururdular, deyirdiler filan, ay filan kez, filan yerde filan gazelidir okumadın. Orada sözleri belenci okumağı lazım ya da ne inemeyi lazım, böyle böyle söhbetler. Yani başladı Meşedi Melik'le, sonra Meşedi Melik'ten sonra Meşedi Melik'ten sonra demeli Meşedi Melik'in iki oğlu musikçiydi, Süleyman, Meşedi Süleyman, bir de Mirza Mansur. Yani ondan sonra bunlar ikisi bu muğam ənənəsini devam ettirdiler. Yani belə getirdi ki, demeli bir növ özleri için bir növ bu şeyi eləyən adamlar, yani bir növ xoşları geldi, yani bazı idilər musiqinin belə məclisləri keçirtməyi. Mesela Müşid Məlkin evində oradan buradan gələn musiqiçilər aylarla onun evində qonaq olardılar. Bunları yedirdərdi, içirdərdi, pulları verərdi. Yani ki, buna hamısına pul lazımdır bu kadar adamları saxlamağa. Bu belə belə şeyler, yani dilxoşluğuna olan bir şey. Sonra ki hükümet değişti, geldi Şura hükümeti. Bütün deməli neyləri vardı Mansur'a, əllərindən aldılar. Bir dənə onlara qalan muğam oldu. Ve bu muğam bunları bir növ başladı dolandırmağa. Bunlar oldular bir növ peşekar. Yani muğamla. Mesela Mirza Mansur konservatoriyada ders deyirdi. Meşet Süleyman bir tar dükkanı vardı, oturup tar düzeldirdi. Yani bu böyle böyle şeyler. Onlardan da sonra yavaş yavaş geldi obri nesil, üçüncü nesil tar çalanlar. Bəhram Müdata, sonra Nadir İdoğun kardeşi, Ənvər idi, Əmsoğlu, hamısı tarçalanlardılar. Axırıncı tarçalanla burada oturub, Elxandı. Ve böyle, yani ki bu cürüyle nesilliyle gelmişik, yavaş yavaş çıkmışıq bir növ tarçalan nesli. Bir de hemen bir bazı ayrı sahaya getdim. Bəstəkar. Bəstəkar kimi, Kanada indi yox, yox, musiqiyle bağlayam. İlhan Məm, sualım sizədir. Yəni Bəhram Mansurov adına üçlükdür. Nə vaxt siz çoxdan yaranmısınız? Demək olar ki, necə olubdu? Fikir kimin olub? Bizdə elə oldu. Deyil bu fikir. Onda kimsən, biz deyirlər, bu vaxtını gördüm ki, məsələn, Cəhbar Qaryağda adına üçlüyü var. Məsələn, Ernestin'in başqa üçlüklər var. Ya məsələn, ansambllar düzəldirlər, məsələn, Əhməd Bakıxanov adına, məsələn, Baba Salıxov, Əhsən Dadaşov və ilaxır. Ondan sonra elə bir qərara gəldim ki, elə Eldarla məsləhətləşdik, fikirə gəldim ki, belə bir üçlük yaradaq. Elə onsuz da biz, necə deyirlər, bu kiçik qardaşım Elşənlə neçə illərdir biz bir yerdə işləyirik. Sonra Elşənlə də elə, Elşənlə də elə biz danışdı. Mansurovdur. Mansurovdur. Yani təsadüf nəticəsində o Mansurovlarla bu Mansurovlar birləşiblər. Birləşiblər. Çünki çox vaxt tamaşaçılarımız elə bilirlər ki, o da qardaşdır. Yo, hindi da ucu qardaşlığı gəlib çıxıbdır. Bax belə, gəlin mən sualımızı deyim tamaşaçılarımıza. Bugünkü sualımız belə də əziz tamaşaçılarımız. Bəhram Mansurovla Fikrət Əmirov hansı əsər üzərində birgə çalışırdılar? SMS nömrəmiz 9050. Unutmursunuz ki, düzgün cavab göndərən tamaşaçımız cümə günü Kamerton yarışa dəvət olunacaqlar. Və hal-hazırda mən çox istəyərdim ki, bir lent yazısını tamaşaçılara təqdim edək. Bəhram Mansurovun ifasını. O, solo olaraq sevgi yax ifa edəcək. Gəlin izləyək.
Allah rahmet eylesin. Bu Bəhram Mansurov idi əziz tamaşaçılarımız. Onun ifasında biz Seygah dinlədik. Çox gözəl ifadədir. Mən artıq, mən deyirəm ki, valla indi başqa cürədir ifalar. Düzdür, gözəl sənətkarlarımız da var. Amma bu ifa tam başqa bir yeri vardı bu ifanın. Neçənci ildə bu çəkilib yenə alınıbdır? 67-ci ildə çəkilişi idi. Azərbaycan televiziyasında çəkilmişdi o vaxtı. Həm də ki, Bəhramın çalğısı, deməli, bu yəni klassik ifaçılar vardı. Yəni ki, klassik ifaçılardan demək olar ki, axırıcısı idi Bəhram. Yəni sonra gələnlər vardı onun dövründə başqa ifaçılar, amma onlar hamısı müasirdir, çalanlardı. Yəni Azərbaycanda muğam ifaçılığı bölünür həm klassik, iki yerdə klassik və müasir. Bəhram klassiklərin arasında axırıncı idi. Həm də ki, tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda, yəni süjetdə gördüyünüz otar, Bəhram müəllim ifa etdiyi otar Elxan müəllimdədir. Elxan müəllim elə otarda ifa edir. Siz neçə illərdir ancaq bu otarda ifa edir? Yəni, ki, özü rəhmətə gedəndən sonra, hələ o vaxtdan hələ bu otar məndədir. Demək olar ki, 21 ildir. Mən bir çox tar ifaçılardan eşitmişəm ki, bəh-bəh, bunun bir ifasına bax, yəni bu tarzən Bəhram Mansurovun yolu ilə gedir və yaxud da ki, flankəsin yolu ilə gedir. Yəni tarzənlərin də, necə ki, xanəndələrin öz yolu, öz dəsti xəttə olur. Yolu ilə deyəndə ki, Gülnar xanım, öyle deyir, yolu, o demək düzdür, o məktəbi. Məktəbi. Yəni ki, məktəb var. Yəni, Əhməd Bakıxan o məktəbi, məsələn, ayrıca Qurban Pirim o məktəbi. Məsələn, bu Mirzə Mansur məktəbi, yəni, məsələn, oxuyanlərdə Seyid Şunskin öz məktəbi var idi, Zafar Qaryağda olmuşam öz məktəbi, Həcəl var məsələn, yəni, hər an öz məktəbi olur, yolu demək düzdür. Yəni, kimlərsə bu yolu istəyib davam edəsin, yəni, bu yolu da davam edəmək lazımdır ki, bu itib batmasın. İndi qalır ki, hansı məsələn yol daha məsələn geniş istifadə olunur. Məsələn, bu təmiz klassik, məsələn, bu muğamları biz götürəndə bizim bu təmiz klassik muğamlarımız demək olar ki, çox çətindir. Ona görə də, məsələn, bəziləri, məsələn, üstünlük verir, məsələn, biraz sadə yola, o da ki, məsələn, zamanı ilə irəli gəlib. Yəni ki, burada heç kim günahı yoxdur. Zamanı, məsələn, elə götürüb gəlib ki, məsələn, 45 dəqiqə sinifdə vaxt verirlər dərs keçməyə, qabaq belə olmayıb, baxır. Məsələn, Eldar bayaq danışdı, bu məclisdə ki, keçirilirdi, bu atam gəlin. Evində, bu babam Məşid Süleymanın evində, Məşid Məlikin evində. Orada məsələn, səhərdən axşama otururdular, məsələn, muğamlar dinləyirdilər. Siz keçirmirsiniz o gecələrdən hal-hazırda? Biz keçirmişik bir az o gecələrdə. Yəni ki, dəfələr nə olub, yəni atam rəhmətə gedəndən sonra çox musiqiçilər, yəni atamın sağlığında o yanı gəlib gedirdilər. Sonra belə oldu ki, bizə başladı, yəni ki, mənim yanımı gəlib gedirdilər, yəni Bəhram Mansurovun evinə mən yaşayırdım o evdə. Yəni, çox musiqiçilər, musiqişünaslar gəlirlər xaricdən, sonra SSR məkanından gəlirdilər özdə ki, məsələn, bir növəm gəlirdilər atamı yad eləməyə. Onlar hər dəfə gələndə də, məsələn, deyirdilər ki, biz bir ən balazı yığıncaq edin, oturaq qularsa. Məsələn, dəfələr nə olub ki, məsələn, məclislərdə Elxan çağırmışam, sonra Kəman Çəçi Fəxrəddin Dadaşov olub. Sonra Elman Bədərov olub, gəlib məsələn, Vamik Məhməd Əliyev, atam tələbəsi olub o da, Alim Qasımov, yəni çox ifaçılar, Can Əlini, yəni neçə dəfə müxtəlif bizim ifaçılarımızı həmişə çağırmışam onları, həm məsələn, Fransadan gəlmişdi Can Törünk, yəni onun üçün dəfələrlə məclislər düzəltmişik, sonra İzali Yosifus vardı bir belə musiqi şünaslı İngiladdan gələndə, sonra Jeffrey Verbach var belə bir musiqi. O da dəfələrlə gəlib Bakıya, yəni hər dəfə gələndə, yəni məndə bunların hamısını gələnd yazılayadır ki, video çəkilişləri var məndə bu məclislərin. Hamısını yığıb saxlamışam məsələn bunları. Yəni gəlib gediblər bizə. Yəni son vaxtlar nəsə gələb ki, biraz soyulmuşuq, yəni ki, biz soyulmamışıq, zamanı deyişik. Ona görə bir növ saxlamışıq məclisləri, amma ki, eləmişik. Amma təəssüflər olsun. 95-ci ilə qədər olub belə məclislər bizdə. Eldar müəllim, gəlin Bəhram Mansurov adına üçlüyə söz verək. Onlar da böyük bir məmniyyəti dinləyək. Amma reklamlar gəlir, reklamlardan sonra dinləyəcəyik, buyurun. Verilişimizi davam etdiririk reklamlardan sonra əziz tamaşaçılarımız və söz verdiyiniz kimi Bəhram Mansurov adına üçlüyü dinləyəcəyik. Dinləməmişdən əvvəl mənə, yəni Elon müəllim, çox maraqlıdır. Bax, bu o tarda Bəhram müəllim ifa edibdir. Bu tar seçilirmi indiki tarlardan, yoxsa yox?
bu tardan demək olar ki, yoxdur. Yəni, baxırsan tardıdan. Deyim ki... Darışın üstüne bir darışın, elə darışın ki, kulağı aslanlar elə bilərlər ki, özümüzü tərifləyirik, onu ama açıqla gidin. Yəni ki, mən açıqlamaq istəyirəm də. Yəni, Bəhramın əlində olan tarlardan həqiqətən də yoxdur. Ona görə ki, bu tarlar ümumiyyətlə, bunun düzəlmə quruluşu, bunun deməli, bu hündürlüyü nə qədər olmalıdır, qolunun razmeri nə qədər olmalıdır, hansı ağacdan, nədir? Yəni, bütün bunların hamısını Mirzə Mansur vaxtıyla elə dərindən, kökündən öyrənib ki, yəni o özü atama da öyrənmişdi onu. Atam özü, məsələn, şəxsən deyənib butarın başının üstündə düzəltdirib bunu. Və o vaxtın, məsələn, o gözəl, profesional, məsələn, tarzənləri hamısı bilirdilər ki, Bəhramın tarında olan ses heç bir tarda yoxdur. Yəni, bu elə bir ki, Allah tərəfindən yek gəlib butar. Onda bu tarlardan indi düzəltdirsinlər də hamı tarına yaxşı. Bir şey var ki, Gülnarə xan cazı verir. Deməli, tarın sən deyirsən quruluşundan, amma tar əsasən nə ilə fərqlənir? Yəni ki, belə baxanda rayal-rayaldır da, müxtəlif adamlar çalır o rayalda. Görürsən ki, seçilir olan çalğısı. Yəni, bu tarda da deməli çalmaq üçün güc lazımdır. Güclü bilənk lazımdır. Yəni ki, sağ əl, güclü sol əl lazımdır ki, bunu deməli o qolunda gezişmələri eləyə biləsən. Çünki onun simləri qalındır. Qalındır? Qalın simlərdir. Yəni ki, bu yerdə qalan mələk əsasən bütün bu müasir ifaçılar hamısı nazi simlərdən çalırlar. Ona görə onların tarlarının simləri tez qırılır. O belə. Ondan da başqa, deməli bu tarın, o atam həmişə deyirdi ki, ürəyi ilə beyni. Onun ürəyi həmişə tarının onun içindəki ağacıdır. Beyni də onun üstdəki xəriyidir. Yəni onun qoyulma quruluşu var. O ağacın öz, necə ki, yer kürəsi öz oxu ətrafında fırlanır, oxu ətrafında tərpəçün bütün dünya dağılır. Eyni üçün də bu tarın ağacının öz nöqtəsi var. Atam onu tapıb. Həmin o nöqtəni tapıb. Ona görə də onun seslənməsində ən böyük qüvvə odur. İkinci qüvvə onun beynidir. Yəni ki, o xəri. Xəriyin özünün, məsələn, razmeri var, necə olmalıdır. Yəni, bunu oturub biz danışdaq, bir veriliş gərək. Nəsir edəyək biz buna? Gəlin, dinləyək sizi Elxan Mansurovun ifasında Bəhram Mansurovun tarını dinləyəcəyik. İndi Gülnarə xanım üzzal zərbi ilə çalıb oxuyacaq. Bu həmin o üzzal zərbidir ki, hindib saat heç kim çalmır, heç kim oxumur. Yəni ki, bunu o vaxtı atam, həmişə o köynə bizim muğamları, zərb muğamlarını həmişə çalırdı, göstərirdi ki, yadda qalsın. Necə düz adını? Hətta üzzal zərbi ilə. Hər dəfə Elxan müəllim bizi yeni-yeni muğamlarına təəccübləndirir. Məsələn, Heydərin də, məsələn, atam götürdü, gəldi, alimlə yazdı, qaldı, məsələn, arxivdə. Unudulmuş muğamlardır, çünki Bəhram Asırovunda muğamda çox böyük əməyi olur. Bəzə, rəhmətli, məsələn, bu üzzal zərbini alimlə, necə deyilə, çatdırmadı yazmağa. Amma o institut, tədqiqat institutu var, orada, məsələn, görüş keçirdirlər, tez-tez gəlir görüşlərə. Orada, məsələn, alimlə çalıb oxuyublar, o, məsələn, zapsi durur. Amma beləncədə, məsələn, lentə yazdırmayıblar. Lentədəki sonra Elburusla biz üçdük, oturduq, işlədik, yazdırdıq. Sübün verilişdə də çalıb oxumuşuq. İndi xatirə olaraq o üzzal zərbini bir də çalıb göstərir ki, yəni unudulmuş şey. Unudulmuş bir muğam dəstə tamaşaçılarımız diqqətlə qulaqsaq.
varıq, Eldar müəllim, fikirləşirəm ki, bax sizin nəsliniz Tarzənlər nəsli olub. Sizi nə əcəb tar cəlb eləməyib? Yerdədir ki, atam bizim hamısı uşaqlıqda tar çalmağı öyrədib. Mən də biraz da azmaz çalıram. İntihası mənə ayıb deməkdə oturum. Məsələn, Elxan yanında çalıb, mənə lağa qoyarlar. Yəni, öbür qardaşım da çalır. Yəni, özümüz öyrənmişik. Yəni ki, belədə götürürdüm, hərdən tarı indi biraz yaxşı çıxmır. Belə hələ bir ki, dıngıldadır. Doğrudan da mən dıngıldadırdım, mən çalmırdım. Belə bir üntəzi başladığım mahirində oldu. Mahirində çalırdım yavaş-yavaş. Sonra biraz şuruladı, biraz öyrəndim, bayaq çirazı. Sonra ki, bir bağca bu uçilişdə oxuduğum vaxtlardı. Biraz müəllimlər sıxırdılar məni, biz fortepiyanla gəyib məşğul idim. Yavaş-yavaş tar qoydum qırağa. Bəstəkarlıq. Biz bəstəkarlıqda necə atanızın köməyi olub sizə? Bəstəkarlıqda deyəndə ki, mən bayaq da dedim ki, atam istəmirdi heç bizim musiqiyə gedik. Allah'ın şükür dəbər oldu ki, gəldi çıxdıq olduq musiqiçi. Yəni ki, mani olmadı. Əsas oldu ki, mani olmadı. Dedi ki, yəni ki, özüm bax girək. Yəni ki, mən deyirəm ki, musiqi biraz kərə götürür yoldur çox. İncidəcəksiz o yol. Amma istəyirsən, bax, açığı hindi başa düşürəm onu dediklərdim ki, bəlkə də, məsələn, hindi kağılma vaxtı olsaydı, bəlkə də musiqidən uzaqlaşardım. Onda bizim belə gözəl mahnılarımız olmazdı. O da Allahın işidir, mənim işimdir. Yəni ki, atan bir musiqiçi kimi, məsələn, hərdən deyirlər ki, sən atan tarçalan olub, o muğamatçı, sən estrada məndənlə. O da lazım. Mən hərdən bu cəmatı başa sala bilmirəm ki, mənim atam 55 il operada işləyib. Operada simfonik orkestrdə otururdu ya, o yama deyirlər, simfonik orkestr olub. Simfonik orkestrdən çalıb bu adam. O Leyli Məcnundur, Köroğludur, Şah İsmayıldur, Aşıq Ərbidir, Əsli Kərəmdir. Yəni bu operalarda. Yəni ki, istər istəməz onun qulağı dolmuşdur o klasik, yəni ki, alətlərlə, yəni ki, skripkalardır, nəfəs alətlərdir, yəni bunlarla. Estradadakı mən, məsələn, oturmuşam dəfələrlə oyuna, məsələn, qoyurdum hərdən muzikalar azadır. Xoşu gəlirdi bir Beatlesların mahnısından. Deyirdi ki, bunların melodiyası yaxşıdır, yadda qalır. Bir də ki, o vaxt ABBA qrupu təzə-təzə çıxanda, ABBA-nın bir dənə kompozisiyası vardı. Belə interesin əvvəli başlayırdı, mahur üstündə idi. Deyir, nə salmışsan Beatles deyirdi o estradiya. Deyirdi, gələ, bax, mahurdur başdan ayağa bu fikir verdim, doğrudan da mahur üstündədir məsələ. Yəni, belə şeylərə fikir verdi. Məsələn, çox vaxt olurdu, otururduq, məsələn, mən, məsələn, musiqi ədəbiyyat dərsində hazırlaşırdım. Məsələn, oturub müxtəlif operalara, simfonik musiqiyə qulaq asırdım. Biliyorum ki, mən öz otağımda idim. Biliyorum, atam da gəlib oturub qulaq asırdı. Yəni, musiqiçi üçün, əsr musiqiçi üçün fərqi yoxdur musiqinin janrı. Xalq musiqisidir, muğamdır, aşıq musiqisidir, klassikadır, estradadır. Yəni ki, yaxşı musiqi pis musiqidən seçilir. Yaxşı ifa pis ifadan seçilir. Mənə o qalıb ki, məsələn, açıq edeyim atamdan, yəni ki, yaxşı ilə pisi ayırmağı öyrədib mənə. Yəni ki, necə öyrədib? Heç nə demirdi mənə. Xoşuna gəlmədiyi şey olanda çıxıb gedirdi. Xoşuna gələn şey olanda gəlib oturub qulaq asırdı. Mən də onda başa düşürdüm ki, deməli bu yaxşıya oturub qulaq asır, pisə oturub qulaq asmayıb, o belə. Çox maraqlıdır. Və biz bilirik ki, Bəhram müəllim bir çox gözəl xanəndələri müşahidə edir. Elə deyilmi, Elxan müəllim? Bəli, qalanlığında o başlayıb, o Zafar Qaryağdı idi, Seyid Şunski, Zülfat Gözəl. Yəni, özü cavan o olan, məsələn, bu yaşlıları əvvəlcə müşahidə edirdi. Ondan sonra öz həm yaşlıları, ondan sonra da ki, axırdakı cavanlarla işləyirdi. Və axırıncı onun, məsələn, yetirmələrindən Qəndab idi, alim. Alim Qasımov idi. Yəni, əvvəllə biz Həqiqət xanım Rızaev idi, Xurşud xanım vardı, babayıva. Sonra Ələşət Sadıxov idi, məsələn, köyünə. Hüseynqulu Sarabski müşahidə edir. Cəbba Qarayaldı ilə 45-45-ci illər müharibə dövründə, yəni ki, o Ərəfədə bu demək hospitallara girdilər, konsert verdilər. Yəni ki, Cəbba Qarayaldı qocalmışdı o vaxtı, yəni ki, onun qoca vaxtlarında günlə görə baxıb, oxutururdu onu. Yəni ki, o belə bir şeydir, yəni yaxşı mənada. Cəbbar özü böyük musiqiçi idi. Və belə Seyid Şunskini 63 yaşında məsələ oxutdurur. Gəlin Seyid Şunskini təqdim edək. Oldu, hələ onu gözəl olur gəldim Seyidin üstünə. Allah yaxşı. İzləyirik, buyurun. Ba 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 ba
Bak belə, nə qədər xoş bir ifadə elə deyil mi siz Şilskin ifasında, Bəhram Mansurovun ifasında? Çox gözəl, bax siz deyim ki, mən çox tez-tez bu lent yazılarını arxivdən götürüb hər zaman dinləyirəm, böyük zövq alıram bu ifadəm. Hal-hazırda reklamlar gəlir, əziz tamaşaçılarımız, bizdən ayrılmırsınız, çünki reklamlardan sonra söhbətimizi və ifanıra verilişimizi davam etdiririk və bir daha xatırladırıq ki, bugünkü verilişimiz görkəmli tarzən Bəhram Mansurova həsr olunur. Və mən çox istərdim ki, Bəhram müəllimin opera və balet teatrı olan fəaliyyətdən danışa Serxan müəllim. Yəni uzun müddət opera balet teatrında da çalışıb. Bəli, atam deməli cavanlığından 19 yaşından əvvəlcə filarmoniyada olub. Sonra ondan sonra Müslüm Maqamayev, bizim indiki Müslümün babası, o atamın çalğısını bəyənib və o vaxtı bu teatr hələ açılanda Qurban Primov idi, orada tək çalırdı. Gəldi atama hər cürə ilə razılığa saldı ki, bəs gedək orada çalmağa. Əvvəlcə atam nəsə inatkarlıq eləyirdi, istəmirdi geçsin. Çünki filarmoniyada konsertlər çox olurdu. Bunlar hər dəfə səfərlərə gedirdilər, o rayona, bu rayona. Müslüm, necə deyirlər, o saqqızını aldı əlindən. Götürdü, gəldi opera teatrına. 31-ci ildən atam başladı opera teatrında işləməyə. O vaxtlar da işləyəndə, deməli, repertuarı da çox tez girdi və elə idi ki, Üzeyir bəy özü, məsələn, orada bir-iki dənə yeniliklər də elədi atam. Yeniliklər nəydən ibarət idi? Məsələn, Müslüm bəy, hələ öz xatirələrində də var. Tam ki, məsələn, bu yazıb Leyli Məcnun operasında, məsələn, orada orkestr çalır, simfonik orkestr və simfonik orkestr qutarır, sonra muğam deyə deməlidir. Orada gözləyirlər ki, hansısa bir aktor deməli çıxsın, gəlsin, ondan sonra çalınsın. Aha, yəni çaldı, pauza geçsin. Yaranır. Yəni pauza yaranır. Aha. Atam da hələ uşaqlıqdan hələ gedirdi bu necə, o Avropa operalarına gedib baxırdı. Və orada görmüşdü o ki, yəni ki, belə pauzalar yoxdur Avropada. Deyirlər səhnədə, nizamlar. Yəni ki, burada oxuyursa, artıq sonra o tərəfə gəyib çıxırsa, yəni ki, burada oraya gidənəcək, yəni ki, bir də orada oxuyacaqsa, o pauzanın boşluğu doldurmaq lazımdır. Yəni, baxın, buyur. Atam da ki, ondan sonra başlayıb həmin o boşluqlarda, başlayıb muğam çalmağa doldurur onları səhnəni. Özünə xəbəri olmadan, demək, arxada oturub Üzeyir bəy özü qulaq asırmış, baxıb görüb, xoşu gəlib, özü də çağırıb atamı, deyir, ha, oğlum, bu kimin deyir, ideyasıdır, atam deyir, pəs belə-belə də görmüşəm deyir, orada deyir, onu gördüm, pəs belə bir şey eləyib. Üzeyir bəy də bəyənib, cibindən götürüb o vaxtı 20 manat götürüb verib buna ki, gələ, belə özümə deyir, bir şey alarsan deyir. Atam deyir, yox deyir, yox deyir, pəs qor qalsın, yadigar, yadında qalsın ki, şeydir, yəni qiymətləndirdi onu. Sən elə bilməyiz, adın şirinliyi. Nə qədər maraqlı. Mən çox istərdim ki, hal-hazırda Şah İsmail tamaşasından bir fragmenti tamaşaçılarımıza təqdim edək ki, Bəhram müəllim orada ifa edir, əziz tamaşaçılarımız. Buyurun.
biraz tanışaçlarımız çok dikkatle bayaqdan dinleyirik. Yani orada ifa eden Sahibə Hanım Əhmədovadır. Bir de Can Ali Məlim, Respublikamızın xalq artisti Can Ali Məlim Əkbərov müşahid edirdi. Bəhram Məlim Mansurov çok maraqlıydı da orada. Yaxşı ki buletler qalıbdır, qorunub, saxlanıb ki tanışaçlarımız da görə bilir. Eldar, mən buna görə çok sağ olun. Ve yenə də qeyd edirəm ki, biz bilirik ki Bəhram Məlimin muğamın inkişafında da çok büyük əməyi olub, rolu olub. Yani müxtəlif dünyada da o təmsil edirdi, muğamımızı yani, təbliğ edirdi. Hala o vaxtı 67-68-ci illərdə UNESCO'dan gelmişler Bakıya, beğenmişler atamın çalısını. Sonra ben oldu ki, deməli, istediler atamın ifasında deməli, bir val bıraksınlar orada. Allah işine ben oldu ki, iki tane val çıxdı o vaxt sağlığında UNESCO'da. Yani ki atam böyle bakanda SSR'de o vaxtı, SSR mekanında birinci Azerbaycanlıydı ki UNESCO'da onun yani ifasında Azerbaycan təmsil olunurdu, yani Azerbaycan muğamları. Yani bu doğrudan da özü de oyuna çok gururlardı ki, yani ki doğrudan fəxr eliydi ki, yani ki onun ifasında bu Azerbaycan muğamları yani dünya miqyasına çıxıb, böyle bir şey. Sonradan yani həmin o valı daha çok indiyə qədər. Ben bakıram internette müxtəlif saytlarda, yani ki dünyada demək olar bütün ölkələrində satılır, həm Japonya'da, həm Amerika'da, həm İngiltere'de, yani ki yani bunun adamı çağırları müxtəlif ölkələrin disklərində yani hakkı olub gedir, hamısı da UNESCO'nun adı ilə gedir. Yani ne güzel. Böyle 71-ci ildə, bir de 75-ci ildə iki tane diski çıxıb adamın orada. Ondan başqa o vaxt yani UNESCO adını keçirdiler. Səmərqənddə iki dəfə deməli 3 dəfə olub belə konkurslar, festivallar, yani ki onların ikisində atam iştirak edib, birinci və ikinci də. Bir daha balaca bir xatirə kimi də bir şey danışım. Gəlmişik Səmərqəndə səhər tezdən, yani ki gecə çıxmışım Bakıdan. Gəlmişik Səmərqəndə hamı şu qəstincə gedib yer verirəmişik. Gör ki səhər açılır. Səhər açılır. Yani istəyirəm, mən deyatım, gördüm ki, kişimə deyir ki, Turya gedək bazara. Deyirəm, niyə? Qoy yataq səhər gedərik də. Deyir ki, Turya gedək bazara. Daha xatırına deymədim, durdum oyuna getdim bazara. Gəlmişəm, deməli, gəldi üzümdən, kişmişdən, azadda, hər şeydə xırda xırda almışsın, gəlib qoymuşsun. Oturmuşuq yavaş yavaş, xoş deyirdi yaxşı yeməklər zadı. Oturmuşuq xırda xırda bunları şeydir. Bu burslar bəli oldu ki saat 11-də biz yine gedən bizim qrup. Yuxudan dururlar, hamısı gəlirlər deməli bunun otağına. Atam da oturub üzüm, nə bilim, qoğun zadı, nə deyirsə hamısı yiyib içməklər orada. Bunlar hamısı gəlirlər, hamısı papaşa deyirlər mənim atamam. Papaşa deyirlər. Evet, papaşa, biz bu nedir, hardan almışsan, neçə almışsan, biz filan qiymətdə filan yerdə almışam. Ha, biz hala durmuşuz, başa saldı, bunlar getdilər, gəldilər. Görün, hamısı dilxor olublar. Qeydilər ki, biz... Ha, Bəhram, sən dediğin qiymətə yox, yoxdur, eyvah, filan qiymətədir bunlar. Dedi, yox, durun, gəlin dağılınca. Təzədən bunları götürüb gedib bazara. Bir-bir kim kimlərdən kalıb bunlar, gəlib yaxın, deyir, səhər səndən gəldim, aldım bunu, deyir, hə, neçə aldım, deyir, bir manata. Deyir, bunlara neçə demirsə, 3 son, deyir, yox, deyir, bir manatdan verir, şu hamısı alacaqlar. Bax, belə için elədi bazarı. Sonra soruşdum ki, pap, niyə belə edirsəm? Deyir ki, bax, biz əgər səhər-səhər, məsələn, də yatsaydıq, saat 11-də, 12-də bazara getsəydik, bütün bir dəstə qiymətlər qalxacaqdı, deyir. Biz qarışmışıq yerdi cəmaatın arasında, onu elə ucuz qiymətə bizə verirlər. Yəni, belə bu bir məzə kimi, belə məzəli, belə bir şey. Gəlin sözü verək Bəhram Mansurov adına içliyə, yenə İldar müəllim, dinləyək. Dinləyirik sizi. İndi nə ifadə edəcəyiz, Elxan müəllim? Düyüq təsnifi. Çevre gelmedi evlerinin dağında.
eşterli durma. Üç telli, dört telli, beş telli durma. Sen haram, sen haralı durma. Alçın yerinden yaralı durma. Sen gelsen bağlar saralı durma. Yaralı, yaralı, yaralı durma. Yaralı, yaralı, yaralı durma. Sağ olun, çok sağ olun. Və bugünkü sualımız belə idi ki, Bəhram Mansurov, Fikrət Əmirovdan hansı əsər üzərində çalışırdılar? Çox qısa, çox istərdim düzgün cavabı söyləyəsiniz. Hə, artıq olar. Buyurun, Eldar müəllim. Gülüstan Bayat Şiraz simfonik muğamı. Simfonik, Gülüstan Bayat Şiraz simfonik muğamı. Gülüstan Bayat Şiraz. Simfonik muğamlar üzərində çalışıblar. Və əziz tamaşaçılarımız, düzgün cavab göndərən tamaşaçılarımız cümə günü kamerton yarışa mütləq dəvət olunacaqlar. Mən sizə təşəkkürümü bildirirəm bugünkü verilişdə iştirak etdiyiniz üçün. Bir veriliş valla bəs etmədi bizə. Amma tamaşaçılarımıza söz verir ki, daha bir verilişdə görüşəcəyik. Çox sağ olun, sizə uğurlar arz edirəm. Əziz tamaşaçılarımız, bir daha xatırladıram ki, bugünkü verilişimiz Respublikamızın xalq artisti görkəmli tarzən Bəhram Mansurova həsr olunmuşdu. Və bugünkü verilişdə gördüyünüz kimi Bəhram Mansurov adına üçlü iştirak etmişdi. Həmçinin onun o oğlu sevilən bəstəkar Eldar Mansurov və oğlu gözəl tarzən Elxan Mansurov. Çox sağ olun. Sağ olun deyirəm, hər zaman olduğu kimi kamertona köklənirsiniz və zövqünüzü kamertona etibar edirsiniz. Hələlik.